22 iyunda Hikmət Həsənov Tərtər ərazisində bütün postları boşaltmışmış. Deməli, bunlar biz Erməniyə təhvil verib, Xocalı günə saldırmalıydılar, sonra deməliydilər ki, bizim balalarımızdan, deyə bu xainlar eləyibdir. Tərtərdə işgəncə gördükdən sonra qondarma ittihamlarla həbsdə yatan oğulların çoxu Polad Həşimovla birlikdə döyüşən hərbiçilərdir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı 2017-ci ildə Tərtərdə işgəncə ilə öldürülən hərbiçi Elçin Quliyevin anası Validə Əhmədova deyib. Validə xanım erməni polkovnikini snayperlə məhv edən Polad Həşimovun təltif etdiyi bir hərbiçinin Tərtərdə işgəncə gördüyünü, daha sonra o hərbiçini haqqını tələb etdiyi üçün narkotika ilə şərləyərək 5 il müddətinə azadlıqdan məhrum edildiyini bildirib. İçəridə yatan oğlanlar nəksəriyyəti Polad Həşimovla döyüşən oğlanlardır. Biz dünən sırağayın birini verdik, gedib evlərinə getmişəm mən onların. Polad Həşimov şəxsən onu 2016-cı qısa metaprı döyüşündə saat bağlayıb qoluna. Onu tərtib eləyibdi. Erməni kambriqini, polkovnikini, erməni polkovnikini snayperlə öldürübdü. Nə cür qəhrəman bir oğul. İşgəncələrdən keçirəndən sonra, olmazın zulmünü eləyəndən sonra sağ qalıb, qayıdıb gəl təzdənən haqqın tələb edilmiş, bizə qoşulmamışmış. Bizə qoşulsaydı, bəlkə də ictimailəşdiyi onu yerləməzdilər. Gedib nəşə qoyub qapıya, birinci at öldürmüşsən adı ilə gedib, sonra nəşə qoyub, bir dənə silah qoyublar. Bunların yamını götür, yamını sən tutmalıyıq. 5 il həbs eləyib atıblar içəri. Burada bunları qoy aparsa o siyasi iradənin qarşısına bu günahsız oğulların nədir öldürülməsini nəşi qoysun. O videolar qoysun, görüm hansı qərarı verəcək o. Burada bizim, mənim oğlum, inanırsınız, bir nə qədər mənə danışırlar, zənglər olunur, mənə təbriklər edirlər. Allahıma and olsun, 1% belə mənim qəlbim, ruhum bir də 1% ürəyimə su səpilmir. Mən onsuz da oğlumun haqqını almaq üçün belə deyək, tək əgər oğluma qalası olsa, mən Avropa Məhkəməsinə vermişdim, onun bəraətində alasıydım. Oğul mənim, mən bilirdim o kim idi. Amma bu xalqa bu göstəriləsi olası olsa, bizim balalarımızı nəcür öldürüblər? Nəyə görə öldürüblər? Qeyrətli olduğu üçün, vətəni sevdiyi üçün, dövlətini sevdiyi üçün mü? Xalqını sevdiyi üçün mü? Anasını sevdiyi üçün mü? Bunlardan ötürü ölümə gedə biləcəkləri qədər mi? Bir oğlu, Ruslan bəy, namizət və bir insanı axırışqə ölümün seçə, ölümün gözünü seçə dik baxa. Nəyə ki, mənim oğlum nə iş görmüş mənim oğluma bəraət verə bunlar? Mənim oğluma bəraət vermirlər. Bunlar özlərinə bəraət almaq istəyirlər. Hələ 17-ci ildə Babək Səmədli mənim üzümə deyə bilmədi. Arxadan qaynımın bir qohumu vardı. Onunla deyirdik ki, 800 maaşını ananın adına kəsirik, 3 otaqlı ev veririk, onlara 10 min, 15 min vermişik, 50 min nə qədər istəyir pul veririk, oğlunun bəraətini veririk, şikayət eləməkdi. 30 ildə bu xalqı elətdiyi xəyanət nəcimədi Sadıqovlar, nətər ki, 182 nəfər deyirsiniz, biri 3 mindir, qış əməliyyatı nələr olubdu, bu xalqa etdikləri xəyanətin hamısını bizim balalarımız üstə qoymaq üçün elədilər bunu. Bak, ona bütün... Bütün əməllərini ört-basdır eləmək üçün 30 ildə bu xalqı etdikləri zulümləri, bu etdikləri xəyanətləri Rusun əmri ilə, Nəcmədin Sadıqovun əli ilə, bu erməniləri Rusa işləyənləri içimizə yeridir, hər kəs bilir bunu. Bunların əli ilə qalan biraz canında, qanında qeyrət olan oğlanları məhv eləməklə bu respublikanı, bu dövləti məhv eləmək niyyətə düşdürər ki, güya ki, elə satqınçılıq bunlar eləmişmiş. Namizət bəy, mən sizə deyim, bizim uşaqlar elə yığılıb, o içərdə ölən ölmüşdü, qalan qalmışdı pis vəziyyətdə, bütün elə bir toy tutmuşdular ki, heç onların tərdənə gəlib anasının başına parası olsalar da biri dillərəsi döyüldü. Onları o günə qoymuşdular. Çünki mən bunu həmcə demişəm, videonu təkiblər, amma 22-si iyunda Namizət bəy bunu demək istəyirəm. 22-si iyunda Hikmət Həsənov, burada 3 dəfərin adını, hamıdan qabaq Hikmət Həsənov tutulmalıdır. Hamıdan qabaq Xanlar Vəliyev tutulmalıdır. Hamıdan qabaq Şəfai Dimiranov tutulmalıdır. Sən bu 3 dəfərin ikisini mən tanımıram, o Vüsal Ələskərov tutulmuşsan, bu da tutulmalıydı. Temur Məhmədov Vüsal Ələskərovdan qabaq tutulmalıydı. Bunlar 22-si iyunda 2017-ci il, may ayında bu işləri görmüşdürər. Ham işgəncədə idi, can üstə idi, gələn hamısı ermənilə plen gələn kimi qoltuqda gəlmişdi, aylarla müalicədə evdə yataq xəstəni tutulmuşdular. 22-si iyunda Hikmət Həsənov Tərtər ərazisində bütün postlar boşaltmışmış. Deməli, bunlar biz erməniyə təhvil verib, Xocalı günə saldırmalıydılar, sonra deməliydilər ki, bizim balalarımızdan, deyə bu xainlar eləyibdir.